Masazır qəsəbəsində, Ailə Marketin arxa tərəfində 569 nömrəli marşrut xəttinə 100 metrlik məsafədə sizlərə 3 otaqlı, dəyərli dostlarımız, 60 min manata mülk təqdim eləyəcəm. Mülkümüzün həyətyanı sahəsidir, ağlay daşlarla örtülüb, qaz, su, işıq, kanalizasiya hamısı mərkəzidir. Kommunal xətlərində sayğacları quraşdırılıb, tamamilə hazır bir vəziyyətdədir. Köç yaşadı. Evimizin sənəti kupçadır, torpağın kupçasıdır. Kənd təsərrüfatı təyinatıdır, dəyərli dostlarımız. Sayğacların hamısı da quraşdırılıb. Qazın sayğacı qalıb, onu da 1-2 saat ərzində quraşdırılacaq. Videonun daxilində qaz sayğacını da sizlərə təqdim eləyəcəm. Damı paket şiferdir. Həyətinə bir ədəd sərbəst şəkildə avtomobil daxil etmək mümkündür. Demək, dəyərli dostlarımız, gəl buradan təqdim eləyək. Mərkəzi giriş darvazasıdır. Qaz sayğacı, su sayğacı qoyulub hazır vəziyyətdədir. İstilik sistemi kombidir. Kombi aparatının yeri orada nəzərdə tutulub. Buradan padvala keçid xoduna kimi qoyulub. Qiymət 60 min manatdır. Və paket şiferdən, jolabdan axan suyun hamısı birbaşa kanalizasiyaya qoşulub. Həyətində trapına kimi də var. Bismillah eləyə keçək evin içi ilə tanış olaq. Dəyərli dostlarımız, mətbəx sahəsi quraşdırılıb, tamamilə hazır bir vəziyyətdədir. Bütün otaqların istilik sisteminin xəttinə kimi çəkilib. Şəbəkə pəncərədə öz həyətyanı sahəsinə baxır. Polu taxta, üzərindən laminat işləmələrdir. İstəsəz, qarşı divardan bu divara aranı şəbəkə pəncərə kimi bağlayıb mətbəxi ayrı eləyə bilərsiniz. Bu belə. Keçək bura, qonaq otağı. Böyük kvadrata malik qonaq otağı var. Tavan sahəsi alçıbandır, spot lampalarla işlənilib, kondisioner xəttinin yerinə kimi qoyulub. Şəbəkə pəncərə öz həyətyanı sahəsinə baxır. Kubiklə inşa olunub, yerdən yetəri qədər kürsüsü var, fundament beton karkasdır. Qonaq otağı ilə tanış olduq. Yataq otaqlarından biri. Böyük kvadrata malik yataq otağı var. İkinci yataq otağı. İkinci yataq otağı, qiymət 60 min manatdır. Və dəyərli dostlarımız, sonuncu olaraq sizlərə sanitar qovşağı təqdim eləyəcəm. Gəl qardaşım. Sanitar qovşaqdır və burada videonun daxilində qeyd etdim ki, qaz sayğacın 1-2 saat ərzində quraşdırılacaq. Bu da evin qaz sayğacıdır. İşıq quraşdırılıb, su quraşdırılıb və sonuncu olaraq qaz sayğacıdır. Siz mülkü almağa gələndə hazır vəziyyətdə bütün sayğacların quraşdırıldığını görəcəksiniz. 055 291 35 65 mənim əlaqə nömrəmdir. Buyurub zəng edə bilərsiniz. 3 otaq, həyətinə maşın girən, kupçalı, 60 min manat. Sağ olun, sağlıqla qalın.